yaşıllıq sahələrinin artırılması, ağac əkininin təşviqi istiqamətində ağac əkmə aksiyaları davam etdirilir. Belə ki, bugün də jurnalistlər binasının qarşısında 400-ə yaxın ağac dinkləri əkildi. Aksiya Ekologiya və Təbii Sərvətlər Nazirliyi ilə Medianın İnkişafı Agentliyinin təşkilatçılığı ilə reallaşdı. Aksiyada Ekologiya və Təbii Sərvətlər Naziri Muxtar Babayev, Medianın İnkişafı Agentliyinin icraçı direktoru Əhməd İsmayılov, müxtəlif media nümayəndələri və digər əlaqədar şəxslər iştirak edirdilər. Bu ilki əkin mövsümünün, yaz əkin mövsümünün məxsusi dəyəri var, önəmi var. Çünki biz zaman-zaman əvvəllər deyirdik, inşallah gələn illəri Qarabağ torpağında biz ağac əkək. Artıq o arzunu biz həyata keçmişik, möhtərəm prezidentimizin, cənab Ali Başkomandanlığımız rəhbəri altında, rəşadətli ordumuzun və müsəlləh əsgər olan bütövlükdə Azərbaycan xalqının sayəsində. Biz bu illəri Zəngilandan, işğaldan azad olunmuş artıq o müqəddəs torpaqlarımızı Zəngilandan bu tədbirə başladıq, orada ağac əkdik. Yaz əkim mövsümündə 200 hektar ərazidə ağac əkməsi nəzərdə tutulur. Bütün Azərbaycan regionlarında, mən konkret danışıram, meşə fonduna daxil olan ərazilərdən. Və bu yaz əkim mövsümüdür. Payız əkim mövsümündə də bu işlər davam etdiriləcək. Bütövlükdə haradasa 1000 hektara yaxın ərazidə bu işlər görüləcək. Məqsədimiz bu tədbirin həyata keçirilməsində media nümayəndələrinin cəlb olunması, yaşıllaşdırma prosesinin həyata keçirilməsində, yaşıllaşdırılmış sahələrinin geniş vüsət almasında, ağac əkmə prosesinin geniş vüsət almasında mediamızın da yekdil dəstəyini nümayiş etdirməkdir. Belə bir ağac əkmə prosesinin il axır çərşənbə günləri təsadüf etməsi, eyni zamanda bu aksiyanın həm media, həm də ictimai tərəfindən düşünürük ki, sevinclə qarşılanmasına səbəb olacaqdır və bu aksiyanın həyata keçirilməsi ümumiyyətlə məqsədlərinə biz nail olmuş olacaq. Bu çox müsbət hadisədir, özdə il axır çərşənbə günündə. Onu deyim ki, təxminən il yarım öncə Ekologiya və Təbii Sərvətlər Nazirliyi Hövsanda böyük bir ərazini jurnalistlərə, deməli, jurnalistlər bağı adı ilə jurnalistlərə həsr etdi, bağışladı. O vaxta getmişdi ora bütün jurnalistlər böyük heyətlə. Orada bir böyük bağ salınıbdı. Və güman ki, may ayında da yenə Nazirliyin 20 illiyində jurnalist heyəti ora gedəcəyik, görək əkdiyimiz ağaclar necədir, hansı vəziyyətdədir, böyüyüblər yoxsa yox. Bu həm də bir həmrəylikdir. Jurnalistlər bir araya gəlir və ağac əkir. Təbiəti yaşıllaşdırır. Biz cəmiyyətin yaşıllaşdırılmağınla, cəmiyyətin inkişafınla məşğul olur bizim jurnalistlər. Bu dəfə yaşıllaşdırmaqla məşğul olur. İnşallah yaxşı aksiyadır və hesab edirəm ki, davamlı olsa daha yaxşı olar. Neçə ağac əkmisiniz? 12 ağac. Ancaq hansı ağaclar? Deməli, deyim də sizə, 6 zeytun ağac əkmişəm, 6 dənə də şam ağacı. Qeyd edək ki, aksiya çərçivəsində meyvə və həmişə yaşıl ağac dinkləri əkildi.